Azərbaycan Respublikası Mərkəzi Bankının İdarə Heyətinin aprelin 27-sində qəbul etdiyi qərarı ilə Atabank Açıq Səhmdar Cəmiyyəti, EG Bank Açıq Səhmdar Cəmiyyəti, MBC Bank Açıq Səhmdar Cəmiyyəti və Əmrah Bank Açıq Səhmdar Cəmiyyətinə müvəqqəti inzibatçılar təyin olunub. Adı çəkilən bankların idarə olunması üzrə bütün səlahiyyətlər, o cümlədən bank səhmdarlarının Ümumi yığıncağının səlahiyyətləri müvəqqəti inzibatçıya keçib. Bildirilir ki, Mərkəzi Bankın İdarə Heyətinin aprelin 28-ci tarixli qərarına əsasən, həmin banklardan ikisinin, Atabank Açıq Səhmdar Cəmiyyətinin və Amrah Bank Açıq Səhmdar Cəmiyyətinin lisenziyaları həmin tarixdən itibarən ləğv edilib. Qeyd olunan bankların maliyyə vəziyyətinin pisləşməsi çoxdan başlamışdı. Xüsusən Atabank Açıq Səhmdar Cəmiyyəti uzun müddətdir ki, əhalinin əmanətlərinin qaytarılması üzrə öhdəliklərini icra edə bilmirdi. Belə ki, Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 28 noyabr tarixli 1616 nömrəli sərəncamına əsasən Maliyyə Bazarlarına Nəzarət Palatası ləğv edildikdən və qanunvericiliklə müəyyən edilmiş aidiyyəti səlahiyyətlər təhvil alındıqdan sonra Mərkəzi Bank tərəfindən hər iki bankda aparılan yoxlamalar nəticəsində məlum olmuşdur ki, onlar ciddi maliyyə itkilərinə yol vermiş, öz kapitallarını tam itirmiş və müflis vəziyyətinə düşmüşdü. Bankların səhmdarları ilə müzakirələrdə onlar yoxlamaların nəticələri barədə məlumatlandırılmış və onlara bankları əlavə kapitallaşdırmaq təklif olunmuşdu. Lakin onlar bu imkandan istifadə etmədilər. Qeyd edək ki, Azərbaycan Mərkəzi Bankı ölkənin bank sisteminin bütövlükdə dayanıqlı olduğunu bəyan edib. Lakin sistemdə nöqtəvi problemlər olduğunu dəfələrlə bildirib. Qeyd edək ki, iki problemli bankın sektorun aktivlərində xüsusi çəkisi 2,1%, kredit portfelində isə 3% təşkil edir.